علی فصاحت، علی بلاغت، علی کرامت مولا، علی شجاعت، علی شهامت، علی رشادت مولا. شهر حمله لمق استیلر، اگر زنجانه چیرسلر، یوز میلیونلرین جنازسیز آدامین حیاتی تهلیکده اولاچاق. Bu insanlar günahsızdılar. Vəhşi erməniler eğer bunları tutsalar, heç birinə rəhm eləməyəcəklər. Ehsan, bunlar bizim namusumuzdular. Allah'a and olsun, eğer bir iş görməsək, qiyamət günü cevap verəməyəcək. Əmriz nəvnədi, acı? Tezliq ilə Azərbaycan tərəfi ilə danışmaq lazım. Ermənilər əsrin ən böyük cinayətini törətmək istəyirlər. Onlar yüz minlərlə günahsız və müdafiəsiz Azərbaycanlını qətlam etmək, qız və qadınlarını əsir tutmaq niyyətindədirlər. Əldə etdiyimiz kəşfiyyat məlumatlarına görə, ermənilər hücumdan öncə əskərlərinə spirtli içkilər içirir, narkotik maddələr verir, onları quduz itlərə çevirir. Bildiyim qədərincə Azərbaycan hakimiyyəti də bu problemi həll etmək üçün heç bir addım atmır. Pəs niyə müdaxilə eləmirik? Bugünə qədər harda müsəlmanlara hücum olunub, harda məzlumun qanı tökülüb, biz köməklə eləmişik, həq səsimizi uzatmışıq. Bunlar bizim can qardaşlarımızdılar. Hacı, dilimiz, dinimiz birdir. Bir mədəniyyətdən, bir tarixdənik. Bir neçə gündür Tehranda bu barədə mühüm iclaslar keçirilir. Hərbə müdaxilə edib, ermənilərə zərbə vurmaq mövzusu müzakirə olunur. Ancaq həqiqət budur ki, bu öncədən planlanmış bir müharibədir. Özü də Qərb ölkələri, bir də Amerika tərəfindən. Müharibənin əsas təşkilatçısı da ruslardılar. Hücumlar ermənilər tərəfindən baş tutsa da, nəticəsi Qərb tərəfindən idarə olunur. Necə ki bilirsiniz, onlar bir dəfə Səddamı bizim əleyhimizə qaldırıb, 8 illik müharibəyə səbəb oldular. Amma bir şey qazanmadan atəşkəsə məcbur qaldılar. İndi də istəyirlər ki, biz Azərbaycanlı bacı qardaşlarımıza kömək etmək üçün bütün gücümüzlə ermənilərə qarşı hücuma keçək. Beləlikdə İran-Rusiya müharibəsi başlayacaq. Onlar belə düşünürlər ki, biz müqəddəs müdafiə illərindən sonra zəifləmişik. İndi də bu müharibədə məğlub olacaq. Müqəddəs İslam quruluşumuz, inqilabımız, bütün amillarımız təhlükəyə düşəcəklər. Həmçinin fərqli məvqə tutub, hərbə biqanə qalsaq, Azərbaycanlı qardaşlarımızın haqlı etirazları əbədi olaraq bizə yönələcək. Və biz onlar üçün vəfasız bir qardaş qalacaq. Bəs nə edəcəyik? Hər iki variant çox ziyanımızadır. Allahın cavabını verəcək. Bəli. Tehrandakı izləslərin nəticəsi və son qərar budur ki, biz orta məvqə seçməliyik. Gərək Azərbaycanlı qardaşlarımıza müdafiə edək. Eyni zamanda ruslarla döyüşə çıxmayıq. Əsas məqsəd budur ki, məzlum əhalini, günahsız əhalini qoruyaq və mühasirədən çıxılaq. Əgər ermənilər bizim planımızdan xəbər tutub, vəhşiliyə əl atsalar, artilleriya atəşləri ilə müdaxilə edib dayandıracaq. Elə bu günəcən də bu cürmüş. Amma topları elə bir cür tənzim eləməliyik ki, Azərbaycan tərəfindən atıldığını düşünsünlər.
Necə ki bilirsiniz, biz həmişə gizli şəkildə Azərbaycana silah və texnika vermişik. Hətta canlı qüvvələrinə təlimlər keçmişik. İndi də heç bir problem yaşamadan qardaşlarımıza yardım edəcək. İnşallah. Fərhad! Komandir! Bu cəmaatı Araza doğru apar. İndi yeganə təhlükəsiz yer orası. Araz niyə? Orada ya suya düşüb öləcəklər, ya düşmən topxana ilə vuracaq. Dünən İran hərbiçilərini gördüm, Arazın o tayından baxırdılar. Ümidim var ki, kömək edib bu cəmaatı öz torpaqlarına buraxacaqlar. Özün də onlarla getdi. Yoldaşın da hamilədir. Sənə ehtiyacı var. Burada sağ qalmağa ümid yoxdur. Yox, komandir. Mən getmək istəmirəm. Başqasını göndər. Necə? Nə deyirsən? Bu vəziyyət əmrə tabi olmursan, mən sənə deyirəm ki, get. Burada qalsan öləcəksən. Uşağına xatir get. Mən də elə uşağıma görə getmək istəmirəm. Qalıram ki, uşağım böyüyəndə ermənicə danışmasın. Başqasını göndər. Buyurun. Hacı, o şeydən ki, qorxurduq baş verdi. Ermənistan zəncirlərinə hücum etdi. Yox, Əbəl Fəs. Erməni piyadələri necə? Hərəkətə başlayıblar? Əgər bu cür getsə, zəncirlərin 2 saatdan çox davam gətirilməz. Allah sənə təvəkkül. Tez Tehrana və Bakıya zəng vurun. Çox tezlikcə. Baş üstə. Ehsan, tez sərhəddə get, mənim əmrimi gözətdə. Döyüşçülərimizi, topxanamızı hazır vəziyyətə gətirin. Elə əlan bu dəqiq. Hərəkət edin, hərəkət edin. Սիրասիցիք սանակամավեր եք, ութինդանցին է թանքներ ունեք, բայց նրանք չունենք, ով կյուտացի պախծել եքս իկս իկս պանեմ նրան։ Կեզ Էհսանա գուստարիշ բերին բաշտազն, ծան ուստունդեն բիր նեծ գեծիտ ացիպ ծամատը բութայի գեծիրին, գերեք սուրետ իշտիեղ, ասլեն ծամանումիս գողտը, թեզ օլում։ Բաշ իստա։ Օլդի, ինդիզə başlayarıq. Əm gəldi. Müdaxilə icazəmiz var. Yola hazırlayın. Çayın o tayını görürsünüz. Oradakı insanların hamısının ümidi sizdədir. Onlar bizə sıxınıblar. Onları məyus etmək olmaz. Başlayın! Çəş! Hazırdır. Məftirləri kəsin. Cəmaati götürdün bu dərəmə. Tez ol! Komandir. İranlılar müdaxilə etdilər. Çayın üstünə körpü atıblar. Cəmaat keçir İrana tərəf. Əhalinin neçə faizi keçir? Yarısı qalırlar. Ey ölümün üzünə gülümsəyənlər. Günahsız əhali İrana doğru gedir. Onlar xilas oldular. Gərək bir saatdan müqavimət göstərək ki, namusumuz erməni əlinə düşməsin. Bir saatda duruş gətirin ki, ikinci Xocalı faciəsinin baş verməsinə imkan verməyin. Ya Hüseyn! Sən bu tərəfi idarə elə. Mən çayın o tərəfinə keçirəm.
Mənə bir neçə silah və doğru daraqlar ver. Birdən lazım olar. Komandır, bura xətərlidir. Ermənilər girə bilərlər. Sən mənə ötü narahat olma. Silahlığa gəti, tez ol. Komandır, gələn əhalinin sayı olduqca çoxdur. Az çıxmaq səsləri də yaxınlaşır. Gələk bir fişəni yox! Gələk bundan bu yüzəsin. Mənsiz gedəsən. Biri qalıb, ondan ötürü mən qayıtmalıyam. Niyə qayıdırsan? Kim qalıb? Vətənim. Ehsan, topxanalarımız hərəkətə keçdilər. Vəziyyəti məruzə elə. Ehsan! Ehsan! Cənab komandir, təəssüf ki, Ehsan çayın o tayını keçdi. Daha yeri qayıtmadı. Azərbaycan məcburi köçkünlərinə ilk əlini yardım əlini uzadan ölkələrdən də biri İranistan Respublikası oldu. Və bayaq qeyd etdiyim kimi, xüsusən də bizim Qubadlı, Zəngilan, Füzuli, Cəbrayıl rayonlarımızın işğalı zamanı ermənilər tərəfindən o dərəcədə məkirli bir plan həyata görülmüşdü ki, onlar Füzulidən girərək Cəbrayıl-Füzuli yolunu kəsmişdilər, Qubadlı və Zəngilan blokada şəraitinə çıxmışdı. Onların məqsədi orada yaşayan 400 min insanı qırmaqdan məhv etmək idi. O zaman bunu açıqda deməliyəm mən. İran topçuları hətta müdaxilə elədilər. Onların müdaxiləsi olmasaydı o 400 min insanın bəlkə biri sağ qalmayacaqdı. Arazın üzərindən humanitar körpü açdılar. O humanitar körpü ilə arazda boğulanlarımız oldu, uşaq, qadın. Amma o xətt açıldı ki, o insanları biz xilas edək.